Dəfn pulunun məbləği artırılmalıdır. Bunu Milli Məclisin iclasında Dövlət Sosial Müdafiə Fondunun 2024-cü il büdcəsi haqqında qanun layihəsinin müzakirəsində millət vəkili Siyavuş Novruzov deyib. Dəfn pulları ilə əlaqədar miqdarın artırılmasını hesab edirəm ki, miqdar artırılmalıdır. İndi o dəfn puluna verilən dəfn pulunda qəbir sandıqda 10 cm yer almaq mümkündür. Məbləğin həcmi azmış kimi bu imtiyazdan hər kəs faydalana bilmir. Dost Mərkəzinin əməkdaşı Əsnaya Əliyeva deyir ki, bu bir dəfəlik müavinəti almaq üçün müəyyən kateqoriyaya uyğun olmalısan. Dövlət qulluqçularına ömürlük müavinət təyin olunmuş şəxs vəfat etdikdə, yaşa, əlilliyə, ailə basitirməyə görə müavinət alan şəxs olduqda, işsizlikdən sığorta haqqında qanuna əsasən işsizlikdən sığorta ödənişi alan şəxs və ya sığorta olunan olduqda 500 manat məbləğində dəfn üçün bir dəfəlik müavinət təyin olunur. Əmək pensiyacısı vəfat etdikdə, pensiyacının vəfatı tarixinə minimum pensiyanın 3 misli miqdarında dəfn üçün bir dəfəlik müavinət ödənilir. Bu vəsait olduqsa hazır ki dövrdə çox az vəsaitdir. Çünki dəfn mərasiminə çox böyük vəsait tələb olunur. Yəni qəbristanlıqlarda yerlə bağlı bəzən müəyyən suallar çıxır. Mərasimlərin təşkili az vəsait tələb eləmir. Ona görə də burada bu məsələ düşünürəm ki, diqqətdə saxlanılmalıdır və az da olsa bu məbləğin gələcəkdə artırılmasına ehtiyac var. Üstəlik bu vəsaiti əldə etmək üçün xüsusi sənədlər də tələb olunur. Tələb olunan sənədlərin də sayı azaldılmalıdır. Bir dəfn olunmaq üçün nə qədər araç tələb edirlər? Dünyasını dəyişibdir, dəfn edirlər. Şəxsiyyət vəsiqəsi, vəfat etmiş şəxsin ölüm haqqında şəhadətnaməsi, Ədliyyə Nazirliyinin qeydiyyat şöbəsi tərəfindən təqdim olunan ölüm haqqında arayış, dəfn xərclərini çəkən şəxs barədə yerli icra hakimiyyət başçısının inzibati ərazi dairələri və ya sahə inzibati ərazi dairələri üzrə nümayəndəsinin arayışı. Şəxs tələb olunan sənədlərlə birlikdə istənilən dost mərkəzinə və ya regional dost mərkəzinə müraciət edə bilər. Vətəndaş dost agentliyinə müraciət edir, sonra bir müddət gözləyir, bəzən proses uzanır. Mən düşünürəm ki, əgər vətəndaşın yaxını doğması rəhmətə gedibsə, bu sistemə düşür. Yəni, avtomatik olaraq əslində o gedib təbibdən arayış alır ki, onun yaxını rəhmətə gedibdir. Mən hesab edirəm, burada bir inteqrasiya ola bilər. Avtomatik olaraq kiminsə yaxını dünyasını dəyişdisə, bu qeydiyyatdan keçibsə, avtomatik həmən insana bu vəsait köçürülə bilər. Vurğulayaq ki, işləməyən, pensiya və sosial müavinət, eləcə də işsizlikdən sığorta ödənişi almayan şəxs vəfat etdikdə dəfn üçün müavinətin verilməsi mövcud qanunvericilikdə nəzərdə tutulmuyor. Nərmin Səfərli, Azər Nağıyev, Samuray Əlizadə.